Göylərdə bildiyin öz içindədir. O çox zərif gizli bir biçimdədir. Mirvari bəslənir sədəf cismində, göz bəbəyi dostum göz içindədir. Fikirlər, mənalar söz içindədir. Bir tonqal qüdrəti köz içindədir. Bir oddan nur almış saysız dünyalar, o göylər ateşi öz içindədir. Ey bəşər ağacı, hardadır kökün, yerin təkində ya göyün qatında, ateşlər içində bir günəşinə boy atır fidanlar göylər altında. Sağım meşə, solum meşə, ağaçlar qalxır günəşə, mən də bu qardaşlar kimi can atıram nura ərşə. Tanrım, necə sevirəm bu dağları, yaşıllığı, ənginliyi, ağ qarı, insan həyat yollarının zəvvarı, pillə-pillə, zirvə-zirvə qalxmaqda yuxarı. Ürək səhra deyil susuz qupquru, suyu büllurdan da təmiz dupduru, günəşin nurundan zərif zərrəsi, nuruyla cənnətə dönür dövrəsi. Bir gün qəlbim, beynim işıqla doldu, onda mənə bir sir aşikar oldu. Anladım ki, onun inikasıyıq, bizdədir həqiqət Tanrının odu. Demə, həqqin nuru mənə nə dəxli? Bəşəriyyət, fitri Tanrı nur əhli, nurlanaraq tanrılaşır hər insan, yavaş-yavaş kosmikləşir yer əqli. Üzü hey görürük, göstərin içi, gözümüz dikilsin, açılsın içə, arınıb işıqlan nur içə-içə, sədəfin içində parlasın inci. Həqiqət təşnəsi aç gözlərini, gözəl gizlənibdir, gizlidir onda. Sən onu axtarma üzdə, üst qatda, gerçəklik örtüyün dalında, altda. İnsan dünya ilə durub üz-üzə, dünya da insan da böyük möcüzə. Dünyanın ən böyük, ən gizli sirri insanın üzündə çıxmaqda üzə. Üfüqdən boylanan günəşə baxan insan öz qəlbində günəşi duyur. Günəşlər günəşi ürəkdə doğan, göydəki günəşi mat-məttəl qoyur. Hüdudsuz ürəyin hüdudsuz göyü nə cürə cəmləyir xırda sinədə, balaca-balaca göylərə böyü, beləcə-beləcə həyatım boyu.